şeyler var. Benden soruşurlar, İldeniz Selimov'un ses yazısında neler var? Aziz tanıştaşlar. İldeniz Selimov'un ses yazısı, deputat İldeniz Selimov'un ses yazısı ayrı ayrılıqda bir skandaldır, biləsiniz. Ve mənimle gelir ki, Sahibə Qafarova, hürmetli Milli Məclisin sədri Sahibə Qafarova, Tahir Kərimliyə gel, sənə məcburən o səsi dinlətdirəcəm, görəcəksən deməyindən sonra məyəli gəlir ki, ona da müəyyən dərəcədə narazılıqlar olacaq. Elə ən yüksək səviyyədə. Çünki bu səs yazısında nələr var? Bu səs yazısı nədir? Niyə ən müxtəlif rəvayətlərin, nağılların yer almasına səbəbiyyət verdiniz? Sizdən ayın tarixini soruşan mı var idi, ay sahibə xanım? Və eyni zamanda Azərbaycanda Tahir Kərimlinin son verdiği müsahibə çok ciddi danışılır. Adam deyir, oğlumdan narahatam. Adam deyir, hayatımdan narahatam. Adam deyir, mənle dostum hesab elədiyim bir adam liftə mənle girməyə qorxur. Bilirsiniz, o kimdir? Novruzəli Aslan. O Tahir Kərimliyə çıxışından sonra qorxub liftə girməyən dostu Novruzəli Aslanovdur. Qızılaypara cəmiyyətinin sədri. O Tahir Kərim dedi, qorxularından məni övladlarının toyuna çağırmadılar. Bilirsiniz kimdir? Novruzəli Aslanov. Qızına bir Allah xoşbəxt eləsin. 300 nəfərlik toy elədi. Qorxusundan Tahir Kərimini çağırmayın. Baxın, görürsünüzmü? Ölkədə vəziyyət hansı həddədir? İldəniz Səlimovun deputat yoldaşları yekdilliklə İldəniz Səlimovun həbsinin lehinə qərar verdi. Dedilər, həbs eləyin. Aman həbs eləyin. Sizin içinizdə bir dənə sədaqətli adam yox idi. Bir Tahir Kərimli danışdı onun lehinə. O da qorxusundan lehinə səs verənmədi, əleyhinə. O da qorxusundan onu eləyənmədi. Gedərdin, əleyhinə səs verərdin ki, mən bu qərarın əleyhinə. Bizim parlament budurmu, əziz tanışaçılar? Mənim üçün Allah məni elə dostlardan qorusun. Düzdür, məndə həbs olunanda vuranlar, balta indirənlər çox oldu. Amma belə yox da. Yəni siz, Hüseyin Abdullayev mənə deyirdi ki, bunlar Avropada məni görəndə Berlində bir ikisinin adını dedi. Nəsə, mən indi onu demirəm. Dedi, 10 metrdən üstümə qaçdılar, ayağıma cumdular az qala. Amma dedi, burada hamısı mənə parlamentdə yekdilliklə mənim parlamentdən çıxarılmağımın lehinə səs verdilər. İqbal Ağazadə, bayaq Ənvər Ağazadə ilə burada danışıram. İqbal Ağazadə parlamentin önəmli deputatlarından biri toxunulmazlığı qaldırılır. Müxalifət kimi bildiyimiz deputatların heç bir iştirak eləmir, qalan da oy birliyinə. Nə ölkə qururuq biz? Mən sizə bir parlamentdən tanışım mı? Estoniya parlamenti yığılır, iclas halındadır. Estoniyanın müstəqil olub olmamasını müzakirə edirlər. Birdən xəbər gəlir ki, qırmızı Sovet ordusunun, qanlı Sovet ordusunun tankları Tallinə girdi. Bilirsiniz mi ne edir parlament? Yekdilliklə, hətta Rusiya tərəfdarı olanlar belə, yekdilliklə çevrilirlər, Estoniyanın müstəqilliyi əbədidir deyib o qərara səs verirlər. Kardeş, parlament ne olsun? Parlament de kişilerden, kadınlardan ibarətdir. Deməli, yıxılanı yuxardır. Bu da onu göstərir ki, əslində İldəniz Səlimovun qərarı, həm də siyasi. Nə var o? Mən şəxsən tələb edirəm. Mən şəxsən xahiş edirəm. O səs yazısı açıqlansın. O səs yazısı açıqlansın. Siz səs yazısından adam tuta bilməzsiniz. Və onu Elmirə Qafarova nə idi? Sahibə Qafarova o qərarı niyə verib? O mənə maraqlıdır. O agresiya niyə orada çıxdı? O da mənə maraqlıdır. Deməli, haradansa tapşırıq olub ki, o toxunulmazlığı qaldırın. Bizim parlament belə olmalı deyil. Bizim parlamentdə adamlar çıxmalıdır. Müdafiə edə bilməlidir. Lehinə səs verə bilməlidir. Anlatabildim mi? Və ona görə də təqib olunmamalı. Yoxsa Novruzəli kimi Tahir Kərimi görəndə qaç o biri liftə, nə bilim bunu toya çağırma. Nə münasibətdir bu? Bunlar Azərbaycan xalqına nə verə bilərlər? Mənə burada bir adam yazsın ki, nə verə bilərlər? Heç nə verə bilməzdir, əziz tanışlar. Heç nə.